kristal maddenin temperaturunun zamandan asıllık grafikine əsasən doğru ifadeleri seçin. Grafikine dikkat etmişte e, kristal maddenin temperaturu zaman keçdikcə artıp demeli bir iki prosesi kristal maddenin kızma prosesidir. Yani kristal madde kızır. Buna uygun düzgün cevap beşincidir. İki 3 prosesində kristal maddə əriyir. Çünki kristal maddə ərimə temperaturuna qədər qızır. Ərimə temperaturuna çatandan sonra ona verilən istiliş miqdarı ancaq kristal qəfəsinin dağılmasına sərf olunduğunda kristal maddənin ərimə prosesindəki maye kristal qarışığının temperatur dəyişmir. Yəni 2-3 prosesində temperatur dəyişmir. Buna uyğun düzgün cavabımız 3-dür. Və məsələ şərtində deyir ki, 4-cüdə e, 2-3 prosesində temperatur artıq artır yox, düzgün cavab deyil. Deməli 2-3 prosesində kristal maddənin çükləsi artır, məsələnin şərtində deyir? Yox, 2-3 prosesində ərimə baş verdiyi üçün temperatur artdıqca kristal maddənin çükləsi artmır, əksinə azalır. Yəni ona uyğun 2 də doğru deyil. 3-4 prosesinde ise yani 3 noktasında kristal madde tamamıyla eriyip kurtarır ve ondan sonra verilen enerji onun temperaturunu artırdığından 3-4 prosesinde erinti kızır. Yani bir düzgündür. Belirişle düzgün cevabımız 1-3-5 ebendi.